Salamu alaykum əziz izləcilərim. Hər vaxtınız xeyirli olsun. Bu gün eksklüziv bir mənzilin təqdimatındayam. Məsləhətim odur ki, bu mənzilə baxmamış mənzil seçimi etməyin. Çox möhtəşəm bir mənillə qarşınızdayam. Mənzilimiz Yeni Yaşamalın ən gözəl binalarından birində yerləşir və ən gözəl ərazisində, belə deyək də, ən gözəl hissəsində yerləşir. Çünki mənzilin yerləşdiyi yer tam mərkəzdir. Ana yolun düz qırağıdır. Bütün avtobuslar mənzilin düz yanından keçir. Yevro təmirlidir və full əşyalıdır. Əşyalardan sadəcə 6-7 dənə əşya götürəcək. Qalan nə görsəsəm məhz üzərində qalacaq. Əşyaları da görürsüz göz qabağındadır. Hamısı bahalı əşyalardır. Döşəməsi bambuk parketdir. Çox gözəl bir mənzildir. Siz hal-hazırda, yəni sizə təqdim elədim, otaq mənzilinin kiçik otağıdır. Döşəmə bambuk parketdir. Bura mənzilimizin qranit olan sələ step oldu. İndi keçəsəm bu otağı sizə tam təqdim edəyəm. Tot. Gördüyünüz kimi tam əşyalarla doldurulub bura. Əslində bu yataq otağındakı mebellər, digər böyük yataq otağının mebelləri idi. Ev sahibi istəyinə görə bura yığıb. Yəni bu Əslində bunlar bu mebellər bura üçün böyükdür. İstəyən yenə yəni, ev alsa, ofis tərəfə də daşıya bilər. Çünki burdakı mebellərin deməli hamısı qalır. Yəni bu mebellərin heç biri götürülmür məsələn. 6-7 dənə özəl əşya var. Onlar götürüləcək. Gələndə real olar. Müştərim, yəni ev sahibinlə müştərilər danışacaq, inşallah. Burdan eyvana da çıxışı var. Günəş birbaşa gördünüz ki, mənzilin içərisinə düşür. Gün görən bir mənzildir. Çox gözəl panoraması var. Yay mətbəxi var. 2 dənə salonuzyeli var. Gözəl eyvanı var. Sədemə mənzilimizin giriş hissəsini təqdim edirəm. Bura mənzilin giriş hissəsidir. Dəyəli müştərilərimiz, bu bura aidd deyil. Ona görə üzr istəyirəm, çıxarda bilmədik, sadəcə. Yəni mənzil satışda olanda, yəni satlanda bu burada olmayacaq. Sadəcə qalıb, yəni evin özünə aidd deyil. Mənzilin hol hissəsindəyəm hazırda. Böyük bir dənə zalı var vəsələ olar sizə təqdim eləyəcəm. Deməli mənzilimizin giriş hissəsidir. Giriş sağda bizim kiçik bir dənə salonumuz var. Həm duş kabin, həm sanitər qovşağı, hər bir şey göstərib sizə buranı. Çox gözəl təmir olunub. İstipol da hal-hazırda yanır, çox gözəl işləyir. Kabinə göstərəm sizə. Ümmi sahəsini deyilsə, mənzilimizin ümmi sahəsi 96 kvadrat metr, 3 otaqdan ibarətdir. Yeni xəsamalda Rahat market Yasamalmələr düz yanındadır. Ana yolun düz qırağındadır. Evimizin düz yanına 190 deyir. Bir, bir balaca bir balaza qabağda 77, 211 nömrəli avtobuslar keçir. Boldur, Burada da evimiz şkaftdan boldu, dəyərli müştərilərimiz. Burada 1, 2, orada 3, indobsa otaqlara girəcəm. Deməli, hall hissəsini göstərəm. Bura biraz dar skal görsənə bilər. Ona görə üzrəsən. Bu divana görədir. O da bir dəqiqə gedirəm, çıxacaq. Giriş hissəsidir. Qeyd eləyin, mənzilimizin çöl hissəsi hamsısa təmirlidir. Yəni çölü də təmirlidir. Deməli, keçə məhzimizin böyük yataq otağına. Burada bir dənə də gözəl sanzel var, onu da sizə qeyd göstərəcəm. Buranın da döşəməsi bambuk parketdir, deməli otağını göstərəm. Buranın da ümumi sahəsi 25 kvadratmetrdir. Bunu bizə çəkin. Burdan da eyvana çıxışı var. Eyvana çıxacağam indi. Bir dənə ümumi çəkimsiz otağın böyüyünü gözəldir sayılır. gözəl təmir olunub. əşyalar da çox gözəldir. bir daha qeyd edirəm, mənzildə söz ola bilməz. bir də ümumi məlumat verim. mənzilimiz Yasamal, Yeni Yasamalda, yəni Yeni Yasamalda yerləşir. 17 mərtəbəli binanın 16-cı mərtəbəsindədir. üstündə də yaşayış var. yaşayış olan mənzil üstündə də manzarası artıq var. mənzilin iki nəfər sürətli liftləri var binanın, yəni iki bloklu bir binadır sox gözəl, sakit bir məhəlləsi var, kompleks deyil. Yeraltı qaraçı vəsarı, tam mərkəzdə, ana yolun düz qırağında yerləşir. 96 kvadratmetrdir, sənədi də kupçadır. Alqısadğa tam yararlıdır. Burada da istipol mövcuddur və bu mənzilimiz ikinci böyük sanuzelidir. Burada da sanitar qolfçağı, hamamı, çaqquəsi və s. hər şeyi var. Deməli, daxil olduq mənzilimizin ikinci sanuzelinə. Full bir evdir, həqiqətən. Alan girsin, yaşasın. Bir dənə yəni qopan yeri, yəni aboyunun atan yeri heçsə yoxdur mənzillər. Çünki ev sahibi tanışımdır. Bilirəm ki, evə necə baxır. Yəni gələn 10 dənə ustada gətirə bilər, evi yoxlatdıra bilər. Tam ürək rahatlığı rahatlığına deyirəm. Burada da şu şey yığdırıb. Hə, yəni, hər şey düşünülüb də evdə. Yəni bu şey yığılıb ki, divara, bu hissələrə su dəyməsin vəsaitə. Yəni dost da, qardaş da sahibi olacaq, yəni nəsib olacaq bir evdir. Keçən mənzilimizin sizə eyvanını göstərəm, panoramasını göstərəm. Demək yəni, bu panoramanın özü evin, yəni avrosun nə qədər təsir eləyir. Əslində mənzilimizin eyvanına eyvan deməyə adamın dili gəlmir, çünki mənzilin eyvanı bir otaqdır. Buranın buranın istiliyi, yəni temperaturu e, otaqların temperaturunu necəcə elədi? Bura mənzilimizin dəbəli eyvanıdır. Burdan qonaq otağına da çıxışımız var, onu göstərmirəm, gəlir, yəni, digər hissədən göstərəcəm. Soyuducu qoyub bir dənə, stol-stuldur. Burada bir dənə yay mətbəx qurulub, qəşəng. Hər bir şey qaz çəkilib. Yeməklərinizi bişirə bilərsiniz burada da. Burada oturub səhər, yəni yeməyin yeyə bilərsiniz gün ortu, axşam, fərq eləmir. Buranın da işıqları var. Hal-hazırda yanddırmamışam. Amma o da işıqlıdır. İstiliyi sistemi kombi və s. da, qazlı qurtsal binada gördüyünüz kimi. Deməli, keçə mənzilimizi panoramaasında göstərimisə, bu panorama nəyə desəz də yar ən qısa. Qa ön hissəsi hamısı açıqdır. Sol tərəfə kimi çəkirəm. Hamısı açıq. Heç bir bina və sərə batmır. Çox gözəl. Bir dənə panorama hissəyə baxın. Qeyd edeyim ki, hissə dəyərli müştəələrimiz. Burada bir dənə məktəbimiz var. Burada məktəb, bağça, iri market, attik kəşf. Bu yol ayaqla düz inşaatçılara çıxır. Hamı Taniyalar bilənlər bilir, çox ideal nöqtədə yerləşir. Əziz müştəələrimiz, keçə mənzilimizin zalına. Eyvanı çəkdim. Qeyd edeyim, eyvanda da istıpol mövcuddur. İstıpolumuz mövcuddur eyvanda da gedək indi mənzilimizin ta tərsü burdan gedək elə. Gəldik mənzilimizin zalına. Zal deyim 5 kvadratmetrdir. Zal hissəmiz girişimiz bu hissədəndir. Bu hissədən giririk. Mən sizə tam aydın şəkildə çəkib. Girdiz zala, sağda bizim mətbəximiz də studiya formasında. Burada qabıyamızdır. Burada varxalent kimiz, ya yəni soyuducumuz. 8 ta onun pus xanasıdır və sarray. Yəni bunlar hamısı qalır. Burada peç, peçi var. Bunlar hamısı qalacaq onsuz. Bir dəqiqə edirəm. 2 də mətbəxi var. Yəni letkə xofuna deyirəm, yay mətbəxi də var. Burada şkaflar da yığılır. Bu hissəsində də tam radiş görmək olur. Çox səliqəli bir mənzildir. Buranın da döşəməsi bambuk parketdir, dəyərli müştərilərimiz. Bir də ümumi məlumat verməyə çıxıram. Mənzil Yeni Yasamalda. Yasamal Mol və əvvəlki Beyaz Market, indiki Rahat Marketin tam yanında yerləşir. Mənzilimiz 96 kvadratmetrdir, 3 otaqdan ibarətdir. Gözəl eyvanı, otaqları, panarabası mövcuddur. Əşyalar satılır demək olar. Sadəcə 6-7 dərə özələşə götürüləcək mənzildən. Qalan hər şey qalacaq, konsern də vəsərlə qalır. Bunlar hamısı qalır demək olar. Yəni götürüləcək şeyləri gələndə real danışıqda olacaq. Mənzilin, yəni əşyalı qiyməti dediyim əşyalı qiyməti ilə birləşdir 155.000 başlanğıc qiymətidir. Mənzillər yəni ciddi real yığan alıcılara, baxan alıcılar xüsusi endirim olacaq. Yəni real alıcılara endirim olacaq. Mənzil haqqında ciddi fikri olanlar, qeyd etdiyim nömrələrə əlaqə saxlaya bilərlər. Həqiqətən möhtəşəm bir mənzildir. Yəni isti pol, bambuk parketi, 2 dənə gözəl sanuzeli, panorama masa yerləşdiyi binası. Yəni binaya gələndə özünüz də görəcəksiniz. Bir də qeyd edeyim. 155 min manat mənzilimizin başlanğıc qiymətidir. Mənzil haqqında ciddi fikri olan şəxslər qeyd etdiyim nömrələrdən əlaqə saxlasınlar. Biz izlədiyiniz üçün təşəkkür edirəm.